Salam əziz tələbələr, Zənciri Qırmanın növbət dərs izahında hər birinizi xoş gördük. Bildiyiniz kimi bugün Saturn günüdür. Mən Xəzər Abbaszadə birlikdə bir-birinə maraqlı sualların izahına baxacaq. Deməli dostlar, bugünkü dərsimizdə biz həm məntiqi, yəni ki söz bazasından bağlı testlərin, həm də qrammatik deməli mövzularla bağlı testlərin izahına baxırıq. Eyni zamanda onu da qeyd edeyim ki, növbəti zəncir qırma dərsi izahında sizinlə birlikdə 3 mətnin qəbul düşə biləcək. Deməli 3 mətnin izahına baxacaq. Mütləq həmin dərsimizə də qoşularsınız. Həmçinin yerdə qalan bizim artıq ingilislə bağlı 2 dərsimiz qalır qəbula qədər. Həmin dərslərimizdə də qəbul səviyyəli, deməli, sınaq izahları ilə birlikdə olmuş olacaq. Gəlin başlayaq birinci sualdan. İlk sual nədən, deməli, söhbət nədən gedir bu birinci sualda? Baxan kimi mən məşhur feilləri görürəm. Make, want, told, yəni telin keçmişi, advise. Deməli, dostlar, bu feillər mənə çağırışdırır ki, bu testdə mürəkkəb tamamlıq var. Yəni biz mürəkkəb tamamlığı keçəndə make, let, sonra feel, hear, observe, notice bu kimi feillərə toxunmuşduq ki, mən cümlədə bunu görürəmsə, konkret olaraq mürəkkəb tamamlıq qaydasından çıxış edərək, deməli, testimi həll etməyə çalışmalıyam. Biz bilirik ki, want-dan sonra to-lu feil gəlməlidir. Want-dan sonra. Amma nə görürəm? ING görürəm. Tez 3-ü buradan çıxmalıyam. 4-ə baxıram. Make-dən sonra sadə feil gəlməlidir. Yəni to-suz, ING-siz. Amma burada to-nu gördüyüm üçün tez 4-ü də çıxıram. Yerdə qalır 1-2. Told-dan, yəni ki tell-dən və advise-dən sonra da to-lu feil gəlir. Problem yoxdur. Baxın, qeyd olunub. Keçid eləyək ikinci sualın izahına. Baxın, əvəzliklər təqdim olunub bizə və bu boşluqlara təbii ki yerləşdirməliyik. İlk növbədə baxan kimi hansını çıxmalısınız? B variantını. Çünki B-də verilən it əvəzliyi ya şəxs əvəzliyi ola bilər, ya da ki obyekt əvəzliyi rolunda çıxış eləyə bilər. Mən də baxıram birinci hissədə nə gəlib 3 nöqtədən sonra isim, advice. Baxın. Bu itdən sonra isim qətiyyən gələ bilməz. Yəni, nə yəli hal kimi, daha doğrusu nə şəxs əvəzliyi kimi özündən sonra isim gətirmir, nə də ki obyekt əvəzliyi kimi özündən sonra isim gətirmir. Nə vaxt gətirə bilərdi? Yanında bir dənə bitişi esi olsaydı, its advice bu formada. Amma bu da məntiqən belə deyək də doğru gəlmir, çünki cansızlara aiddir. Bunu da buradan çıxmış olduq. İndi keçid eləyək digər variantlara. Give. Nə deməkdir? Vermək və bu xəbərdir, yəni feildir. Feildən sonra nə gəlməlidir? Obyekt əvəzlikləri. Obyekt olmayan variantları çıxıram. Baxın, deyil şəxs əvəzliyidir, deyil şəxs əvəzliyidir. Bunu da çıxmış oldum. Həmçinin every-dən sonra salimən isim gəlməz. Mütləq sayılan tək isim gəlməlidir. Həm salimən isim, həm də cəm isim gələ bilməz every-dən sonra. Bunu da belə çıxmış oluruq. Bir də mən burada nəyə əvəz edirəm? Təbii ki, advice əvəz edirəm. Və advice salimən isim olduğu üçün həmişə təkdədir. Mən ikinci hissədə dəmlə onu əvəz edə bilmərəm. Bir buna görə anı çıxa bilərik. İkinci məqamda birinci cümləm təsdiqdə olduğu üçün eni yaza bilmirəm. Eni harda istifadə olunurdu? İnkar və sual cümlələrində. Yerdə qalır, deməli, D variantı. Gəlin, üçüncü test tapşırığına baxaq. Deməli, dostlar, üçüncü test tapşırığı məntiqi test tapşırıq, yəni ki, sözlərlə bağlıdır. Daha doğrusu, logical correct ending, yəni ki, düzgün məntiqi cəhətdən sonluğun tapılmasıyla bağlıdır. İlk növbədə bunun üçün təbii ki, cümləni oxumaq lazımdır. Tom's, yəni Tom is bad at English, so it shows that. Tom ingilis dilində pisdir, yəni ki, yaxşı deyil. Belə ki, bu onu göstərir ki, nə mənə gəlib çıxır. Bu onu göstərə bilər ki, he doesn't study this subject well. O bu fənni yaxşı öyrənmir, bilmir. B variant tamamilə doğrudur. Məsələn, A-ya baxın, he likes this subject. O bu fənni xoşlayır. Əgər pisdirsə necə xoşlaya bilər? O, demək, kifayət qədər, deməli, çox çalışır. Xoşlanmırsa çalışmaq da istəməyəcək təbii ki. İngilis dilini yaxşı bilir. Bayaq qeyd elədi ki, ingilis dilində nədir? Pisdir. Və deyir ki, onun ingilislə bağlı knowledge biliyi yaxşıdır. Amma burada yazmışıq bad, pisdir. Yeni də buradan çıxmış olduq. Demək, bu bizim üçüncü test tapşırığımız idi. İndi gəlin dördüncüyə keçid eləyək. Complete the dialogue. Yəni ki, dialogun tamamlanması bizdən tələb olunur.
Bu da bir növ söz bazasından bağlı, deməli, test tapışırığıdır. Deməli, birinci cümləni oxuyaq. What do you think of the children? Sən uşaqlar haqqında nə fikirləşirsən? Mənim variantlara keçməzdən əvvəl ipucu cümləm var. Baxın. Yəni, mən bunu birinci bilməliyəm ki, ona uyğun da burada demək cümlə yaza bilim. Buna görə də mən onlara nə etmirəm? Believe, inanmıram, güvənmirəm. Və dostlar, güvənmirəmsə deməli mənfi mənalı bir cümlə götürmək lazımdır. Mənim fikrimcə onlar ədalətlidir, A variantı səhvdir. Onlar həqiqətən belə deyək, yardım sevərdilər, helpful, görürsüz, C-də səhvdir. They are so honest, yəni onlar çox dürüstdirlər, vicdanlıdırlar, D-də səhvdir. Yəni ki, mən inanmıram, güvənmirəmsə necə vicdanlı, yardımsevər, ədalətli ola bilər? Və yaxud da şəndilər, şaddılar. E variantda səhvdir. Qalır B variantı. They are liars. Onlar yalancıdırlar. Yəni, buna belə də yanaşa bilərsə əslində bu test tapışırığına. Yəni, belə götürək də, tutaq ki, tərcüməni bilmirsiniz. Fair, helpful, honest, cheerful. Yəni, ən azından bu sözlərin tərcüməsini bilmək olar. Bu dördü müsbət mənalı sözdür. Birinin liars, yalancı, mənfi mənalıdır. Və bu baxımdan beyni də, yəni ki, belə də yanaşıb beyni doğru cavab kimi götürmək olar. Gəlin, indi 5-ci test tapışırığına baxaq. Bizdən tələb olunur düzgün zaman formalarının seçilməsi. Deməli, 5-in bir hissəsi də digər hissəyə keçib, eybi yox, oradan deməli, baxarıq. Deməli, bu test tapışırığımız zamanlarla bağlıdır və mütləq şəkildə, əgər cümlədə bağlayıcılar varsa, zaman deməli, budaq cümləsinin bağlayıcıları, uzlaşmanı biz gözləməliyik. Birinci məqam nədən ibarətdir? Guess cəmdədir. Mən heç onun xəbərini indiki zamanda leaves üçüncü şəxsin təkində verə bilmərəm. İkinin buradan tez çıxmaq lazımdır. Və biz qeyd eləmişdik ki, bitmiş zamanlar budaq cümlədə gələ bilməz. Amma after istisnadır. Bundan sonra keçmiş, bitmiş, yəni had üstə gəlinsin, verb 3 götürə bilərəm. Təbii ki, baş cümlədə nə gələcək? Keçmiş, sadə. Yəni, past, simple götürmək olar. Bir buna görə doğrudur. İndi gəlirik 3-dən 4-də. 4 səhvdir. Nə üçün? Budaq cümlədə heç vaxt will, shall görmək olmaz. Bunu da üstündən xətt çəkmək lazımdır. Budaq cümlə hansıdır? After. Baxın, bağlayıcıdan virgülə qədər olan hissə. Baş cümləm isə mənim bu hesab olunur. Ona görə bura will, shall yaza bilmərəm. 4-də çıxıram, yerdə qalır. Deməli, 1 və 3 B variantı. 6-cı test tapışırığına nəzər yetirək. Bu da deməli, həm maraqlı, həm də sadə test tapışırıqlarındandır. Qəbulda dəfələrlə belə test tapışırıqlarından istifadə olunub. Düşə bilər, diqqətli olun dostlar. Birinci onu qeyd eləmək istəyirəm ki, sizin üçün saçdan sonra much, many, və little gələ bilməz. Bunu mötərizədə yazdım ki, çünki həm few, həm few, həm a little, həm little. Bunları mən götürə bilmərəm. Aha. Əgər saçdan sonra much, many gəlmirsə, bəs mən saçın yerinə istifadə etməliyəm? Deməli, so-dan istifadə etməliyəm. Biz demişdik ki, saçdan sonra isim gəlir, so-dan sonra isə sifət və zərf. So-dan sonra mən isim görə bilmərəm. Bizim qəbul proqramımızda belədir. Amma yalnız və yalnız so-dan sonra much, many, few və little görürüksə, burada artıq isim götürə bilərəm. Bu nüansı yadda saxlayıq. Onu da yadda saxlayın ki, so-dan sonra e artıqlı gəlmir deyə, few, a little da deməli istifadə etmirik. A variantı əslində zahirən doğrudur, amma maçdan sonra axı cəm isim gəlmir, anı buradan tez atmaq lazımdır. Such many ifadəsi yoxdur. A little-dan sonra sayıl many isim gəlir. Bu isə cəm isimdir və sayılandı. C-nə də çıxırsınız. Else-dən sonra dostlar, yadda saxlayın. Qətiyyən isim gəlməz. Nə vaxt gələ bilər? Əgər else apostrof s olsa, onu da gətirə bilərik. Yeni də çıxdım, qalır. Doğru cavabımız 6-da D variantı. Keçid edək növbəti cümləmizə, testimizə. Baxaq, complete the sentence cümləni tamamlama testidir. Və yadda saxlayaq ki, bu tipli testləri harada gördük? Nə etmək lazımdır? İlk növbədə
aşağıya düşen hissədə, yəni bax bu budaq cümlələrdə suala çevirmə hansında varsa tez o variantı çıxmaq lazımdır. B-ni, C-ni mən buradan tez çıxıram. Çünki had mübtədadan qabağa keçib, did mübtədadan qabağa keçib. İndi deyə bilərsiniz ki, A, D və Y variantı arasında qaldıq. İndi hansı doğru cavab ola bilər? Mən qeyd edeyim sizin üçün. Baxın dostlar, burada bir məqam var ki, mənim bu da baş cümləm, baxın bu hissəm. Hansı zamandadır? ED-dən bilirəm ki, past simple-da, keçmiş sadə zamanda. Və əgər baş cümlə keçmiş sadədirsə, budaqlar yalnız ola bilər keçmişlərdən birində. İndiki də çıxırsınız, indiki də çıxırsınız, qalır D variantı. Keçmiş, bitmiş. İndi deyəcəksiniz ki, müəllim, if-dən sonra axıb, biz demişdik, budaq cümlədə keçmiş, bitmiş gələ bilməz. Burada tamamlıq budaq cümləsidir. O qaydamız şərtdə özünü doğruldur. Hardan bilirəm tamamlıqdır? Çünki baxın, my mother wanted to know. Mənim anam bilmək istəyir. Nəyi bilmək istəyir? Artıq şərt budaq cümləsi özünü doğrultmadı burada. Söhbət tamamlıqdan gedir. If də burada m üstü 4 kimi tərcümə olunur. Bu belə. Keçid eləyək 8-ci test tapşırığımıza. Ona keçməzdən əvvəl bir məqamı da qeyd edeyim. Əgər bizim baş cümləmiz indiki zamanda olarsa, onda nə baş verir? Budaq cümlədə keçmiş bitmiş, yəni had üstə gəlinsin verb 3. 2. Keçmiş bitmiş davam edici, yəni had been plus verb ing. Bir də keçmişə nəzərən gələcək, yəni would, should plus verb. Bunları çıxmaqla yerdə qalan zamanları götürə bilər. Yəni, söhbət nədən getdi? Mənim baş cümləm indiki sadə zamanda olarsa. Gəlin 8-ə baxaq. Dostlar, 8-də söhbət nədən gedir? Demək, tak sualındandır. Keçən zənciri qırma biz dərsimizdə də danışmışdıq bundan. Demək, sual cümlələrini qeyd edərkən. Baxıram, birinci hissəm təsdiqdədir. Təsdiqdə olduğu üçün bura mütləq şəkildə nə yazmalıyım? İnkar yazmalıyım. İkinci məqam, mən əsas seçməliyim nəyi? Köməkçi feylimi. Köməkçi feylimdə istifadə etdiyimiz xəbərdən asılı olur. Have been invited. Hansı zamandır? İndiki bitmiş zaman. Deməli, köməkçi feil olaraq have-dən, has-dən istifadə etmək lazımdır. Mübtədadan asılı olaraq. The young, cavanlar və biz bilirik ki, sifətlərin qabağında the article istifadə ediriksə, onlar nə olur? İsimləşir və cəmlənir. İndi sonda mən həmin bu mübtədamı nə ilə əvəz eləməliyəm cəmlədirsə? The ilə əvəz eləməliyəm və təbii ki, təsdiqdə olduğu üçün yazmalıyam bura. Haven't they? O da olacaq doğru cavab kimi C variantında. 9-a baxırıq. 9-da artıq bizdən, deməli, nə tələb olunur? Düzgün variantın seçilməsi yazılsa da, baxın, variantlarımıza nəzər yetirsək, söhbət nələrdən gedir? Modal feillərdən. Gəlin birinci nəzər yetirək. Görək, testin cümləmizdə vəziyyət necədir? İndi dostlar, burada bir məqam var. İki dənə görürsünüz. Deməli, modal feil var. Sadəcə cümləmizdə bir boşluq var. Ona görə də boşluğun biri burada olmalıdır. Fərz eləyək ki, bax, burada da bir boşluq var. Bu hissədə. Gəlin, yunu buradan yazaq. Sanki burada da bir boşluğumuz var. Sanki yox, orada boşluq olmalıdır. Sadəcə, deməli, yığılma zamanı problem yaranıb. İndi dostlar, diqqətli olur hansı məqamda? Tez variantlar arasında mən hansıları çıxa bilərəm? D variantını, baxın. Bu, to be able to. Nə olmalı yanda? Mütləq to-su. Burada to-su yoxdur. Bu cümlədə to yoxdur. Qətiyyən mən bunu istifadə edə bilmirəm. İkinci məqamda nədən ibarətdir? Artıq məna baxımından uzlaşdırmalıyıq. Çünki yerləşirlər. Baxaq, əgər sən, deməli, qərar verməkdə, sən özün, yəni ki, öz başına qərar verməkdə çətinlik çəkirsənsə və yaxud da qərar verə bilmirsənsə, make a choice. Nə etməlisən? Məsləhət üçün valideynlərinə müraciət eləməlisən.
Yəni hər ikisi inkarda ola bilməz. Bax belə deyək də, əgər sən özün deməli qərar qəbul edə bilmirsənsə, məsləhət üçün də valideynlərə müraciət etməməlisən. Yəni A variantı heç uyğun gəlmədi. B-yə baxaq, əgər bacarmırsansa müraciət etməlisən. B tamamilə doğrudur. C variantı səhvdir. Çünki yenə deyirəm, biri inkar, biri təsdiq olmalıdır. Necə deyə bilərəm? Əgər sən belə deyək də qərar verə bilirsənsə, valideynlərinə də kömək üçün müraciət etməlisən. Yəni qərar verə bilirəmsə, nə üçün müraciət edim kömək üçün? C-ni də çıxırıq burdan. Y-də də ikisi inkardır. Biri inkar, biri təsdiq də olmalı idi. Bu da modal fellərinin olan test tapşırığımız idi. Ümumiyyətlə, modallarla bağlı bir iki nüansı qeyd eləmək istəyirəm. Bir, to be able to-nun to-suna diqqət yetirin, have to-nun to-suna diqqət yetirin, to olmalıdır. Bir də ought-un yanında to-su mütləq olmalıdır. İkinci məqam, needn't to deyə bir şey yoxdur. Hansı cümlədə gördünüz, silin getsin. Haven't to, hasn't to, hadn't to deyə bir şey yoxdur. Hansı cümlədə gördünüz silin. Çünki haven't to-nun inkarı don't have to, hasn't to-nun inkarı doesn't have to, hadn't to-nun inkarı da didn't have to şəklində qeyd olunur. Gəldik 10-cu test tapşırığımıza. Bizdən məhçul növdə olan, deməli məhçula çevirmə tələb olunur aşağıdakı verilmiş sual cümləsini. Ümumiyyətlə yadda saxlayaq ki, cümlə necə verilibsə suala da elə çevirmək lazımdır. İnkardırsa inkar formada, təsdiqdirsə təsdiq formada, sualdırsa sual formasında. İndi mənim üçün əsas məqam nədir? Tamlığı tapmaq və zamanı müəyyənləşdirmək. Birinci zamana baxaq. Hansı zamandadır? Keçmiş sadə, yəni by feilinin deməli keçmiş forması yazılıb bura. Hə, keçmiş zamandırsa deməli mənə indikidir, indiki bitmişdi, keçmiş bitmişdi lazım ola bilməz. Və strukturum necə olmalıdır? Were, was üstə gəlinsin, verb 3. İndi bir məqam da var ki, was been, were been deyən şeylər yoxdur. Baxaq, məsələn, C-də veriblər. Onun üçün tez bunun çıxmaq lazımdır. Eyni zamanda A variantında diqqətli olsanız, dostlar, yanaşı gəlib. Heç vaxt bunlar yanaşı gəlilməz. The gives nəyi tamamlıqda gətirib bunların arasında verməliyəm. A-nı da çıxıram buradan. Sonra diqqətli oluruq hansı məqamda? Who olan cümlələri məhsula çevirəndə mütləq sonda by verilməlidir. Yəni, bu da deməli əvəz yerə deyil. Çünki kim tərəfindən alındı formasına salmaq üçün. Ya who by olmalıdır, ya da ki by whom şəklində qeyd olunmalıdır. Deməli, baxsanız dostlar, D variantında by yox deyə yanlışdır. Yerdə qalır bizim doğru cavabımız B variantı. Gəlin 11-ci test tapşırığına baxaq. Deməli, 11 rahat tipli test tapşırıqlarından da ümumiyyətlə Salman isimlərindən bağlıdır. Heç bu yuxarıdakı cümləni oxumağa ehtiyac yoxdur. Sadəcə diqqətli olursunuz hansı məqamda. Baxın, piece of music. Bu söz musiqi sayılmır. Bu öz yerində. Amma piece deməli sayılan olduğu üçün bunun qabağında əgər cəm formada vermirəmsə mütləq nə olmalıdır? E artiklı olmalıdır. Deməli bir səhvdir. İkiyə baxıram. Salimən isimi cəmləşdirə bilmərəm. Salimən isim cəmlənə bilməz və eyni zamanda Salimən isim cəmlənə bilməz. Yerdə qalır nə? 5 mənim doğru cavabım. Keçid eləyək 12-ci test tapşırığına. Aha. Bu da söz bazasından bağlı test tapşırığıdır. Deməli, nəticə, yəni imtahan nəticəsi tələbələri demək, hiss etməyə vadar eləyir. Görək indi, əgər yaxşıdırsa, yaxşı hiss etdirər. Pisdirsə, pis hiss etdirər. Məsələn, ta ki, yaxşı nəticə pis hiss etdirməz ki, biri çıxırıq sonra. Təbii ki, uğurlu nəticə xoşbəxt hiss elətdirər. İkini götürə bilərəm. Uğursuz, deməli, pis hiss etdirə bilər, üçü götürə bilərik. Dördsə səhvdir. Uğursuzluq varsa, joyful, sevincli ola bilmərik. Keçid eləyə 13-cü test tapşırığına baxaq. İndi dostlar, diqqətli olsanız, deməli, bu test tapşırığında bizə təqdim olunub
nisbi əvəzliklər. Baxaq 2-yə. Deməli, əgər ki 3 nöqtədən əvvəl isim və yaxud da əvəzlik verilibsə, heç vaxt ora mən what yaza bilmərəm. Çıxdıq. Huzdan sonra isim gəlməlidir. Burada xəbər var. Yerdə qalır 1 və 3. 14-cü test tapşırığına baxırıq. Burada da söhbət, deməli, mübtəda və xəbər uzlaşmasından gedir. Çünki baxın, nə mürəkkəb tamlıqdır, nə məçul növdür, nə başqa məsələ yoxdur. Nə ola bilər? Mübtəda xəbər uzlaşması. Demək, nidrofon xəbəri həmişə təkdə olur. Vörlə verə bilmərəm. Biri çıxdım buradan. Demişdi ki, mübtəda xəbər uzlaşmasında söz öndən əvvələ baxıram. The causes, yəni səbəblər cəmdə olduğuna görə arla vermişəm ki, tamamilə doğrudur. Əgər ki, cümlə tuna, yəni məstərlə və yaxud da ing ilə başlayırsa, xəbər həmişə nədə olur? Təkdə olur. Əgər and bağlayıcısı yoxdursa, and-lə 2 dənə ing bağlanıbsa, məstər bağlanıbsa, o başqa cəmdə ola bilər. Burada da görürsünüz, izlə verir. Problem yoxdur. 3-ü də düz götürə bilərəm. 4-də baxaq. The toys that we bought for my sister are so nice. Söhbət nədən gedir? Oyuncaqlardan. Xəbərinə baxın. Are cəmdə vermişəm. Çünki cəmdədir. 4-də doğrudur. A number of-un da xəbər nədə olmalıdır? Cəmdə was-na verə bilmərəm. 5-i də buradan belə çıxmış olduq. Gəldik sonuncu test tapşırığımıza. Make up a text. Zəhmət olmasa, rəy bölməsində deməli, teksti yığın, mətni yığın və mən də düzgün cavabı da bura qeyd edeyim sizin üçün. Deməli dostlar, gəlin cavabları qeyd edim sizin üçün. Birinci 3 olmalıdır doğru cavabımız. Nə üçün? Deyir ki, 2 dənə kişi qatarda, deməli, gedirdilər, səyahət edirdilər. Sonra 2 gəlir, biri digərindən soruşur. Deyir ki, siz bugün Mr. Brown'un lecture mühazirəsinə mi gedirsiniz? 3, 2, sonra 5 gəlir, təbii ki, cavab verir. Digəri dedi, bəli. Və sonra bir gəlməlidir ki, take my advice and don't go, say the first, he is a very bad lecturer. Və birincidir ki, mənim məsləhətimi qəbul edin və getməyin. O çox pis, deməli, məruzəçidir. Və buna görə də sonra 4 qalır, bir dənə gəlir, 4 gələcək. I must go, I am Mr. Brown. Mən getməliyəm, mən Mr. Brown'um. Deməli, elə bu şəxs Mr. Brown özündən danışırmış. Belə dostlar, sağ olun, salamat qalın. Növbəti zənciri qırma dərslərində, izah dərslərimizdə görüşənədək.